Salam dostlar. Bugün sizə hər hansı bir əşyanın şəklini 3D variantı AutoCAD-da yığmağı göstərəcəm. Baxaq görüm nə tapırıq. Əşya. Banka da ola bilər. Bankanı götürək, ataq AutoCAD-a yerləşdirək onu. Bunun ölçü dərəcəsi 1 olsun. F8-də düzgün istiqamətdə yerləşdirək. Bu bizim banka. Baxaq görün bankamız nə gündədir. Gedər. Biz bankanın sadəcə bir tərəfini layında götürək. Bu bankanın bir tərəfidir. Buna bu line-ı birləşdirək. Polyline şəkilinə salaq. Join kombinasiya ilə birləşdirdik. Birləşməyən hissələri bir daha yoxlayaq. Əgər birləşmirsə J, Enter. Baxaq. Bəzən belə şeylər olur. Təkrar joinlayırsan götürür. Əgər götürməsə iki nöqtəni üst-üstə kənara çəkib təkrar üst-üstə qoyduqda birləşmə gedir. Bu offset ilə 2 milli qalınlıq verək bankaya. Offset 2 milli içəriyə. Çox gözəl. Əgər burada bu qaydada bəzi xəttlərdə, oval xəttlərdə üst-üstə minmələr baş verir. Elə bir şey olanda hissə offset deyib, sonra joinlamaq daha münasib olar. Yəni belə bir qaydada beləncinə üst-üstə gələrsə xəttlər hissə etmək daha münasibdir. Line bubble-ları birləşdirək. Enter.
Tekrar line'a girmək üçün tekrar enter ən axırıncı kombinasiyanı aktivləşdirir. Bu bizim bankamızın qalınlığı. Bunu tekrar zonlayaq ki bir hissə kimi tanınsın. Biz bankanı hətta bu alt hissəsində biraz içəri giriş də edə bilərdik. Bunu partlatma var. Explode. Bankanın alt hissəsinə bir dənə fərq yaradaq. Haradasa yarım santı dərinliyi verək. Yarım santı dərinliyi verək. Haradasa bu da olsun 2 santı. 2 santı enində. Bu da yarım santı qaytaraq yerinə. Enter. Qalsın burada. Biz burada line yaradaq. Yeni bir line. Bizim fərqimiz deməli bu 5 millidir. Bu da 2 milli olacaq. 3-cü milli də oturacaq. Qoyduq bura. Qaytarıq 1 milli yuxarı. Enter. Yeni bir line. Okay. Enter. Bizə bu line'lar ehtiyac yoxdur. Burada bizdə bir dənə balaca line da var. Okay. Bunu da qaldırıq. Hətta biri də var. Nədir? Ehtiyac yoxdur. Join deyək bunları da. Partlatmışdıq. Nə qədər? Hamısını partlatmışdıq. Join. Bizim bankanın ilk quruluşu bir tərəfi hazırdır. Bunu banka şəklinə salmaq üçün artıq bizim əlimizdə hazır quruluş var. Surface'dən revolve kombinasiyası ilə bunu işarələdik. Enter və bu qaydada 0 dərəcə göstərərək biz bankanı hazırladıq. Bəli. Bankanı 3D rotation ilə ayaq üstə çevirək. Okay. Enter. Okay. Biraz da qaldıraq. Move'la yuxarı. Okay. Bankanı artıq biz realistik formada izləyə bilərik. Artıq bizə polyline ehtiyac qalmadı. Çıxarda bilərik. Hətta alt hissəsinə də baxaq. Gridi bağlayaq. Bax, bayaqca dediyim qayda budur. Gözəl şəkildə alınıb. Burada ovallıqlarımız yerində. O hissəyə
firmanın yazı və loqolarını yerləşdirmək olar. Və buna mən rəng verməliyəm. Bu qaydada da istəyə bilərik. Rəng vermək üçün render material browseri açaq. Biz burada şüşəni seçməliyik. Aktivdə şüşə. Keçdik layout baz from model space. Modelimizin görüntüsünü çıxaracaq. Modelimizin hər bir tərəfin görüntüsü yerləşir burada. İstərsəniz elə bir görüntü verək. 1/2 modelimizi öz rəngində, modelimizin sadəcə skelet formasını 1/1 edək. O vərəqdə sadəcə bir dənə yerləşəcək. 1/2 elə münasibdir. OK. Exit. Bu görüntülər bu formada alt, üst, yan, sağ, sol görüntülərimiz var. Və enter. Bizim görüntülərin çertiyoj forması çıxdı. Hətta ben bunları hərəkət elətdirə bilirəm. Qaydaya da biraz çirkin olur görüntü. Visible line sadəcə qarşıda görünən xəttləri göstərsin və annotation'dan ISO 25 formada dimension bizə ölçüləri verəcək. Dimension dediyim kimi 8 santim endi. Bankanın alt hissəsi 60. Buraya yerləşdirək. Bankanın sərf ağız hissəsi 59-76. Əgər düzgün götürmədisə nida ilə qeyd edir. Dimension götürdüyü yeri o çarpaz, o arxa hissəni də götürür. Ona görə intersection'a bağlayaq. Extension'a bağlayaq. Midpoint ehtiyac yoxdur. Sadəcə qıraq görüntülər lazımdır mənə. Aha, götürdü. 60. Olay görürsünüz. Bankanın çıxıntı hissəsi. Bankanın çıxıntı hissəsi 1 santı. Bankanın giri hissəsi kənarda belə 3 milli. Bankanın dar hissəsi bura reklama görə dəqiq yerdən götürüm. 58 milli reklam yerləşə bilər. Bir də əyrilikləri qeyd edək. Angular, radius, alignet,
angular 90 dərəcə əyim. 90 dərəcə əyim var burada. Səni silək təzədən. OK, 90. Hələ 90'ı göstərdik. Çox gözəl qaydada bunlar yerləşdi və bunu altla plotdan PDF formatında da qeyd edə bilərik. PDF formatı A4 vərəq formasında 1:1 preview ön baxışlı, ön baxışla izlədik. Yaxşı, normalı desktop ekrana yerləşdir. Save. Bu da bizim PDF forması. PDF'de nə qədər böyüsək effekt itən deyil. PDF bizə onu çox gözəl qaydada təqdim edir. Plot JPEG formatında da götürək. JPEG böyük pikselde götürürəm. Baxaq, ön baxış. Ön baxışı bu qaydada Window'la da nizamlaya bilərik. Rectangle verdiyim qıraqlıqlarla custom 1:1 balacadır. 10:1 senterə yerləşdir. Window'da preview bax görürsünüz. Onu yerləşdirdi. Senterə götürək. Senterə götürmüşəm. JPEG da save və bunu saxlayın eləyək. Yaddaşa ataq. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm.